Herr Staatspräsident, Hörmətliqan Prezident, Berlinə xoş gəlmisiniz. Mən sizi bizim hər ikimizin elə indicə iştirak etdiyimiz Petersburg İqlim Dialogus münasibəti ilə bura təşrif etdiyinizə görə təşəkkür edirəm və salamlayıram. Siz son 14 ay ərzində Almaniya 4 dəfə səfər etmişsiniz. Sonuncu dəfə fevral ayında Münçin Təhlükəsiz Konferansına gəlmişdiniz. Bu nəyə göstərir ki, bizim müzakirə edəcəyimiz mövzular çoxdur, bugün olduğu kimi. Təbii ki, biz xüsusən də Ermənistan və Azərbaycan arasında mövcud olan münaqişə haqqında da söhbət elədik və hər ikimiz eyni fikirdəyik ki, bu münaqişə ancaq sülh yolu ilə həll olunmalıdır. Şanslar buna mövcuddur. Ona görə çox gözəl bir amildir ki, siz baş nazir Paşinyanla birbaşa mübadilədəsiniz hazırda. Bizim sonuncu görüşümüz vaxtında çərçivəsində Münşendə hər ikiniz məni əmin etdiniz ki, açıq olan suallar öz həllini yalnız sülh yolu ilə tapacaq. Bu məni sevindirir. Mən icazənizlə bir daha onu israr etmək istərdim ki, Almanya hazırdır sizi uzun müddətli və davamlı məsələnin həll tapılmasına dəstəkləsin, əgər siz bunu istəyirsinizsə hər ikiniz. Mən hər iki ölkəni həvəsləndirmək istərdim ki, lazımı kompromislər üçün istək və cəsarət göstərəsiniz. Və mən düşünürəm ki, 2024-cü il regionda sülh ili ola bilər və olmalıdır. Bu, şanslar və məsuliyyətlər gətirir özündə. Onda qeyd edim ki, ilkin demarkasiya xətti ilə əlaqədar ilkin razılıqlar bizi sevindirir. Yəni, eşitdik ki, razılıq əldə etmişsiniz və indi bu dinamikanı saxlamaq və bu istiqamətdə cəsarətli addım atmağınızı həvəsləndirirəm. Həm sizi, həm də sizin əks tərəfiniz olan Baş nazir Paşinyanı buna çağırıram. Bizim görüşümüzün növbəti mövzusu da Rusiyanın Ukraynaya hücumudur və bunun bu müharibənin Azərbaycana və Cənubi Qafqaza olan təsiridir. Biz hamımız bilirik ki, Rusiya özünün beynəlxalq hüquqa zidd müharibəsi ilə yüz minlərlə ağrı acı Ukraynaya gətiribdir və bu amansız qırğın öz sonunu tapmalıdır. Putin öz müharibəsini sona çatdırmalıdır, əsgərlərini geri çəkməlidir və Ukraynanın suverenliyi və ərazi bütövlüyünü axır ki, tanımalı qəbul etməlidir. Cənab Prezident, sizin bugünkü səfəriniz əsasən iqlim siyasəti çərçivəsindədir və Azərbaycan COP29-un sədrinliyini üzərinə götürüb, yəni ev sahibi olacaq və COP28 çərçivəsində Dubayda vacib qərarlar qəbul olundu. 2030-cu ilə qədər yenidən bərpa olunan enerji, deməli, 3 dəfə artırılmalıdır, enerji səmərəliyi 2 dəfə artırılmalıdır, metan tullantıları azaldılmalıdır. Bu, həmçinin qeyd etmək istərdim ki, Azərbaycanın enerji sektorunda 2030-cu ilə qədər külək, günəş və su elektrisi səviyyəsində payını 30% artırmağı çox gözəl bir xəbərdir. Almaniya 80% hədəfləyibdir. Düşünürəm ki, yaşıl enerji və hidrogen enerjisi sayəsində regionda böyük əməkdaşlığa potensial mövcuddur və Alman şirkətləri Azərbaycanda əməkdaş etməyə maraqlıdırlar. Əsasən də qeyd etdiyim kimi, hidrogen və yenidən bərpa olunan enerji sahəsində bunun üçün müvafiq şərtlər təbii ki mövcud olmalıdır. Çərçivə şərtləri mövcud olmalıdır. Dünya İqlim Konferansı Bakıda böyük şanslar regionu üçün gətirir. Birgə biz iqlim siyasətinə aid sualları müzakirə edə bilərik və Dubayda qəbul olunan qərarları yenidən dərinləşdirək, müzakirə edək və 2035-ci ilə qədər yeni iqlim məqsədləri, hədəfləri formalaşdıraq və təbii ki, eyni zamanda iqlim maliyyələşdirmə məsələsində irəliyə aparaq. Bildiyiniz kimi, Almaniya özünün böyük töhfəsini göstərir bu məsələdə, iqlim maliyyələşdirməsi məsələsində biz büdcəmizdən 6 milyard avro ayırmışıq və ümumilikdə 10 milyard avro səfərbər etmişik. Almaniya bununla etibarlı maliyyəçi olaraq qalır və özünün ədalətli töhfəsini göstərir. İndi isə biz investisiya tələbatı məsələsini təbii ki, diqqət mərkəzinə gətirməliyik. Özəl sektoru iqlim mühafizəsində sərmayə buraxmağa imkan yaratmalıyıq. Eyni zamanda bu günə kimi töhfə göstərən tərəflər daha çox töhfə göstərməlidir, amma bununla yanaşı da digər ölkələrdə iqlim maliyyələşdirmə məsələsində daha aktiv töhfə göstərməlidirlər. Mən əmin olmaq istərdim ki, biz COP29
tədbiri çərçivəsində bu ilə əlaqədar müəyyən razılıqlar əldə edə bilərik. Azərbaycan Avropanın enerji təhlükəsizliyi məsələsində böyük bir rol oynayır, vacib tərəfdaşdır və mən sizə bu əməkdaşlıq üçün və enerji təchizatı sabitliyinə göstərdiyiniz vacib töhfənizə görə təşəkkürümü bildirmək istəyirəm. Biz həmçinin sivil ictimaiyyət, azad media haqqında da müzakirə elədik, danışıq apardıq və mən deyərdim ki, canlı demokratiyanın ayrılmaz hissəsi canlı bir tənqidi sivil cəmiyyətin mövcud olmasıdır. Fikir azadlığı, mətbuat azadlığı mövcud olmalıdır. Mən, cənab prezident, sizə bu çətin dövrdə apardığımız müxtəlif sahələr üzrə danışdıqlarımıza görə təşəkkürümü bildirmək istəyirdim. Biz hər ikimiz eyni fikirdəyik ki, mövcud olan əməkdaşlığı davam etdirə biləcəyik və dərinləşdirib təşəkkür edirəm sizə. Hörmətli cənab kansler, hörmətli xanımlar və cənablar, ilk növbədə dəvətə görə sizə təşəkkürümü bildirirəm. Siz də qeyd etdiyiniz kimi, son vaxtlar mənim Almaniya səfərlərim müntəzəm xarakter alıb və deyə bilərəm ki, son müddət ərzində Almaniya-Azərbaycan əlaqələri öz sürətli inkişaf dövrünü yaşayır. Mən keçən ilin mart ayında buradaydım, 2 ay bundan əvvəl biz Münxendə cənab kanslerlə görüşmüşdük. Tərəfli gündəlik kifayət qədər genişdir. Almaniya-Azərbaycan əlaqələrinin inkişafı həm ölkələrimiz üçün, həm bütövlükdə Cənubi Qafqazın inkişafı və sabitliyi üçün çox böyük əhəmiyyət kəsb edir. Bugün səhər Petersburg İqlim Diyaloqu Forumunun işində iştirak edərkən bir daha öz niyyətimizi ifadə etdik. Sizin COP29-la Azərbaycana göstərdiyiniz dəstəyinizə görə təşəkkürümü bildirmək istəyirəm. Bizim komandalarımızın üzvləri bir-biri ilə sıx təmasdadılar. COP29-un ev sahibliyini etmək bizim üçün həm böyük şərəf, həm də məsuliyyətdir. Biz buna hazırıq və Azərbaycanın yaşıl gündəliyi artıq dünyaya bəllidir. Bugün səhər çıxış edərkən bildirdim ki, 2027-ci ilin sonuna qədər 9 günəş və külək elektrik stansiyası istismara veriləcək. Onların enerji potensialı 2 gigavata bərabərdir. 2030-cu ilə qədər isə əlavə 10 külək və günəş elektrik stansiyası tikiləcək ki, onun da potensialı 5 gigavata qədərdir. Biz indi Avropaya yaşıl enerjini ixrac etmək üçün fəal çalışırıq və hesab edirəm ki, təbii qaz təchizatçısı olan Azərbaycan Avropa üçün yaşıl enerji təchizatçısı da olacaqdır. Təbii qaza gəldikdə Avropa İttifaqının Energetika Komissiyası Azərbaycanı Pan-Avropa qaz təchizatçısı kimi qiymətləndirir. Bizim Avropaya qaz təchizatımız strateji tərəfdaşlıq əsasında həyata keçirilir. 2022-ci ildə Avropa İttifaqı ilə Azərbaycan müvafiq bəyannamə qəbul etmişlər. Və 2027-ci ilə qədər biz Avropaya ixrac edəcəyimiz qazın həcmini 20 milyard kubmetrə çatdırmaq əzmindəyik. Avropada təbii qaza yeni mənbələrdən olan qaza tələbat artır və əgər 2021-ci ildə biz Avropa İttifaqı ölkələrinə 8 milyard kubmetr qaz təchiz etmişdiksə, bu il bu rəqəm 12 milyarda çatıb. Biz əlavə sərmayə qoyuruq, əlavə vəsait ayırırıq ki, Avropa ölkələrini bu məsələ ilə dəstəkləyək. Beləliklə, həm ənənəvi enerji növləri, eyni zamanda bərpa olunan enerji növləri ilə zəngin olan Azərbaycan Avropa üçün uzun illər bundan sonra əhəmiyyətli tərəfdaş kimi olacaqdır. Regional təhlükəsizliyə gəldikdə, Azərbaycanla Ermənistan arasında gedən sülh danışıqlarını biz yüksək qiymətləndiririk. Sizin, cənab kansler, dəvətinizlə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri bu yaxınlarda Almaniyada görüşmüşdülər. Almaniyanın Xarici İşlər Naziri xanım Berbak da öz dəstəyini göstərmişdir.
növbəti görüş Qazaxıstanda planlaşdırılacaq və beləliklə sülh sazişinin imzalanmasına doğru biz əlavə addımlar atırıq. Azərbaycan 2020-ci ildə öz suveren ərazisinin böyük hissəsini işğaldan azad etmişdir. Keçən ilin sentyabr ayında isə tam suverenliyi bərpa etmişdir. Bugün Azərbaycanın ərazi bütövlüyü tam bərpa edilib və bu təbii ki, tarixi nailiyyətdir və onu göstərir ki, Azərbaycan xalqı və dövləti heç vaxt işğalla barışmaq fikrində deyildi. Biz beynəlxalq hüquq norma və prinsiplərin əsas tutaraq, BMT nizamnaməsinin 51-ci maddəyə söykənərək öz ərazi bütövlüyümüzü hərbi, siyasi yollarla təmin etdik. Bugün isə artıq Azərbaycanla Ermənistan arasında gedən proses nəticəsində sərhədlərin delimitasiyası və hətta demarkasiyası prosesi də başlamışdır. 1990 və 92-ci illərdə işğal edilmiş 4 Azərbaycan kəndi bizə qaytarılır. Onu da bildirməliyəm ki, bugün səhər Azərbaycanda yerləşmiş Rusiya-Türkiyə birgə monitoring mərkəzi də öz fəaliyyətini dayandırmış. Buna artıq ehtiyac duyulmur. Yəni, sülhə nail olmaq üçün çox yaxşı fürsətlər var. Bütün bu işdə bizə kömək etmək istəyən ölkələrlə biz əməkdaşlıq etməyə hazırıq və ümid edirik ki, çox vaxt keçmədən bu istiqamətdə də müsbət addımlar atılacaq və Almaniyanın bu sahədəki dəstəyini biz xüsusilə qiymətləndiririk və buna görə sizə minnətdarıq. Hörmətli xanımlar və cənablar, sual verə bilərsiniz. 4 sual var maksimum. Cənab Prezident, Azərbaycanda insan hüquqları və mətbuat azadlığı ilə əlaqədar fikrinizi bilmək istərdim. Bir neçə kritik tənqidi yanaşan İmran Əliyev, bir jurnalist həbs olunmuşdu, onun ailəsi, İmran Əliyevin ailəsi deyir ki, güya ki, onun hüquqları pozulur və o hazırda həbsdədir. Nə deyə bilərsiniz bununla əlaqədar? Cənab kansler, siz cənab prezidentlə insan hüquqları haqqında da ətraflı danışdınızmı? Azərbaycanda media azadlığı təmin edilir. Azərbaycanda heç bir senzura yoxdur. Azad internet fəaliyyət göstərir. Yüzlərlə media orqanı fəaliyyət göstərir. Ona görə Azərbaycanı medianın inkişafını əngəlləmək istiqamətində atılmış addımları ilə tənqid etmək ədalətsiz olardı. Əgər internet azaddırsa, hansı məhdudiyyətdən söhbət gedə bilər? Fərdi məsələlərə, hadisələrə gəldikdə isə, təbii ki, hüquq mühafizə orqanları bütün məsələləri araşdırırlar. Bir müddət bundan əvvəl xaricdən qanunsuz maliyyələşən bəzi media orqanlarının nümayəndələri istintaq orqanları tərəfindən saxlanılıb. Bu da Azərbaycan qanunvericiliyinə tam uyğun şəkildə aparılıbdır. İstənilən ölkə öz qanunlarını müdafiə etməlidir və əgər qanunsuz xaricdən vəsait alan hansısa media nümayəndəsi istintaqa cəlb edilibsə, o demək deyil ki, bizdə media azad deyil. Sadəcə olaraq, hər kəs qanun çərçivəsində fəaliyyət göstərməlidir. Biz istənilən ölkə kimi öz media məkanımızı xarici negativ təsirdən qorumalıyıq və hər kəs qanunlara əməl etməlidir. Bir sözlə demək istərdim ki, Azərbaycanda azad cəmiyyət var, insanlar tam azad və sərbəst şəkildə yaşayırlar, qururlar, yaradırlar, o cümlədən media nümayəndələri də. Mən də sualda cavab verim.
Təbii ki, biz danışıqma çərçivəsində bu məsələyə də toxunduq və ətraflı danışdıq və biz bildiyiniz kimi Federal Respublika ümumiyyətlə dünya üzrə insan hüquqlarının qorunmasına öz tövbəsini göstərir. Bütün dünya üzrə, təbii ki, hər bir ölkədə azad mətbuat olmalıdır, insan hüquqları pozulmamalıdır. Bu, ümumi bir vəziyyətdir və bu bir, təbii ki, bu da bir öz-özündə sirr deyil ki, digər müxtəlif ölkələrdə potensial var ki, yaxşılaşdırılsın bu vəziyyət. Bu vəziyyətin yaxşılaşmasında potensial var. Sual eşidmədik. Növbəti sual. Adım Fatimədir, Kərimova. Mikroskop medianın həm təsisçisiyəm, Azərbaycanlı jurnalistəm. Mənim sualımı həmkarım, yəni daha sualımın əsas hissəsini, bir hissəsini məndən öncə verdi. Ona görə mən sizə digər sualımı verəcəm. Cənab Prezident, müharibədən sonra Qarabağda yenidən qurma bərpa işləri başlayıb və bir çox layihələr icra olunur. Bu müddət ərzində milyardlarla manat bura yatırılıb. Amma həmin layihələrlə bağlı bir çox detallar şəffaf deyil. Yəni, həm ictimaiyyətə, həm jurnalistlərin bu məlumatlara çatımlığı kifayət qədər deyil. Həm tenderlər, tenderlərdə iştirak edən şirkətlər və digər şirkətlərin seçilməsi və s. kimi detallar. Mən bunun səbəbini öyrənmək istəyirəm ki, bəzi məsələlər niyə qapalıdır və niyə bu detallar şəffaf deyil, açıq deyil bizə? Təşəkkür edirəm. Əslində, sualınız təəccüb doğurur, çünki Qarabağda və Şərqi Zəngəzurda aparılan bütün bərpa, yenidən qurma işləri maksimum şəffaf şəkildə aparılır. Ayrılan vəsaitlə bağlı müntəzəm olaraq ictimaiyyətə, o cümlədən media nümayəndələrinə məlumat verilir. Və sirr deyil ki, bu yaxınlarda elan edilmiş məlumat göstərir ki, işin həcmi doğrudan da geniş miqyaslıdır. Bu ilin sonuna qədər, müharibə başa çatandan sonra Qarabağa və Şərqi Zəngəzura 12 milyard manat, yəni ki, yardasa 7 milyard dollar ətrafında vəsait yatırılır və yatırılacaqdır. Bütün görülən işlər göz qabağındadır. Tender prosedurlarına tam əməl edilir. Mən sözün düzü bilmirəm sizdə bu məlumat hardandır. Yəqin ki, hansısa dəqiqləşdirilməmiş mənbədən siz bunu götürürsünüz. Amma burada media turları müntəzəm olaraq azad edilmiş torpaqlara təşkil edilir. O cümlədən xarici media nümayəndələri də vəziyyətlə tanış olurlar. Və əgər sizin belə imkanınız olsaydı, siz görərdiniz ki, Ermənistan bizim torpaqlarımızı necə viran qoyub və bugün azad edilmiş torpaqlara qayıdan vətəndaşlar hansı sevinç hissləri ilə yaşayırlar. Müharibədən cəmi 3 il yarım vaxt keçib, artıq 6 min keçmiş köçkün öz dədə-baba torpağına qayıdıbdır və bu proses davam etdirilir. Bu ilin sonuna qədər 20 min köçkün qayıdacaq və hər qayıdan insan Azərbaycan ordusuna, Azərbaycan rəhbərliyinə minnətdarlıq hissi ilə qayıdır. Şəhidlərə Allahdan rəhmət diləmək sözləri ilə qayıdır. Bu, ümumxalq məsələdir. Torpaqlarımızın azad edilməsi, necə ki, ümumxalq məsələ idisə, bugün torpaqların bərpa edilməsi ümumxalq məsələdir və mən bilirəm ki, Azərbaycan mediasının mütləq əksəriyyəti bizim fəaliyyətimizi də bəyənir, dəstəkləyir və görülən işləri də təqdir edir. Növbəti sual, buyurun. Hörmətli cənab kansler, İqlim məsələlərinə sualım var. İkinci dəfədir ki, Beynəlxalq İqlim Konferansı o ölkələr tərəfindən ev sahibliyi olur ki, hansılar ki, qalıq enerji istehsal edirlər, qazıntılı enerjindən. Nəyə görə belədir? Bunun səbəbi nədir? İkinci sualım, cənab Macronun dünənki çıxışı ilə əlaqədar siz bəzi şərhlər vermişdiniz. Sizin şərhlərinizi dəqiq bilmək istərdik. Avropa birgə fondla əlaqədar siz şərhlər vermişdiniz. Onu xahiş edirəm, aydınlaşdırın. Cənab Prezident, sizə də konkret bir sualım var. Bilmirəm, siz yaxın şərqdə Qəza xətti zolağında baş verən hadisələr
haqqında da danışmısınız mı? Elə bir suallar var ki, güya ki İsrailin baş nazirinə qarşı həbs mövcuddur, həbs əmri mövcuddur. Belə bir fikir var mı? Siz belə bir fikri dəstəkləyərdinizmi? Was den ersten Teil der Frage betrifft, ich betrachte es als eine Chance. Sualın birinci hissəsinə qeyd etmək istərdim ki, mən buna şans kimi baxıram ki, bu kimi iqlim konfransı məhz qalıq enerji, yəni fosil enerjini istehsal edən ölkələr tərəfindən ev sahibliyi olur. Nəyə görə də yox, çünki burada şanslar yaranır və burada həmçinin müəyyən maliyyələşdirmə məsələlərini də nəzərə almaq lazımdır. Bir dəfə, yəni Almaniya da öz maliyyə töhfəsini göstərir, böyük və düşünürəm ki, bu kimi ölkələrin də bura qatılması, konfransı təşkil etməsi, dəstəyini göstərməsi böyük şansdır. Nəyə görə yox? Yəni, o, təbii ki, eyni zamanda qalıq enerjinin, belə deyək ki, miqdarını azaltmaq da bir iqlim mühafizəsi kontekstində olan mövzulardan biridir. Həmçinin enerji təhlükəsizliyi məsələləri nəzərə alınmalıdır, amma bununla yanaşı yenidən bərpa olunan enerji məsələləri də diqqət mərkəzində qalmaqdadır. Yəni, bu simbiyozdur. Yəni, qısa desəm, çətin yoldur, qəliz yoldur, amma ağıllı yoldur, düşünürəm ki, hansı ki bizlərə müəyyən şanslar verir. Keçən dəfə mövcud olan da COP çox gözəl keçmişdi. Ona görə də düşünürəm ki, gələcək qarşıda olan konferans da uğurlu olacaq. Mən bu qarşıda duran tədbirə sevinirəm. Burada geniş debat diskussiya aparılmalıdır. Bugün biz cənab kanslerlə daha çox Almaniya-Azərbaycan iki tərəfli münasibətlərini və regional təhlükəsizlik məsələlərini, o cümlədən COP29-la bağlı olan hazırlıq işlərini müzakirə etmişik. Digər beynəlxalq məsələlərin müzakirəsi aparılmamışdır. O ki, qaldı yaxın şərqdəki vəziyyətə Azərbaycanın mövqeyi hər zaman bir mənalı olub. Fələstin xalqının azadlığı və müstəqilliyi hər zaman Azərbaycan tərəfindən dəstəklənib və yaxın şərqdə müharibənin və hərbi əməliyyatlarının tezliklə dayandırılması hər zaman Azərbaycan tərəfindən tələffüz edilib. O ki, qaldı sualın digər hissəsinə, deyə bilərəm ki, neftlə, qazla zəngin olan ölkələr məhz buna görə qınaq obyektinə çevrilməməlidir. Dünyada bu məsələ ilə bağlı ayrı seçkilik, diskriminasiya aparılmamalıdır. Neft və qaz Tanrıdan verilən böyük nemətdir və ölkələrin bu nemətə münasibəti necə buna görə qiyməti də verilməlidir. Azərbaycan neftdən, qazdan əldə edilmiş gəlirləri düzgün istifadə edib. Buna görə son 20 il ərzində Azərbaycanda yoxsulluq şəraitində yaşayanların faizi 50%-dən 5%-a düşmüşdür. Bəs buna görə Azərbaycan öz iqtisadi potensialını ortaya qoya bilib. Bizim birbaşa xarici borcumuz ümumi daxili məhsulumuzun cəmi 7.9%-dir. Və neftdən, qazdan gələn gəlirlər cəmiyyətdə ədalətli bölünür və bugün ilk növbədə Qarabağın və Şərqi Zəngəzurun bərpasına istiqamətləndirilir. Ona görə neftlə, qazla zəngin olan ölkələr haqqında hansısa miflər yaradılmamalıdır. Bu ölkələr, o cümlədən bizdən əvvəl COP-u keçirmiş Misir və Birləşmiş Ərəb Əmirlikləri iqlim məsələlərinin həlli üçün çox böyük səylər göstərmişdir və bugün Birləşmiş Ərəb Əmirlikləri, Azərbaycan və Braziliya, bildiyiniz kimi Braziliyada da təbii sərvətlər kifayət qədər böyükdür, troika şəklində fəaliyyət göstərirlər. Bizim niyyətimiz budur. Biz istəyirik ki, əldə edilmiş gəlirləri yaşıl enerjiyə sərf eləyək, bu istiqamətdə addımlar atırıq və COP29-da qarşı durma arenası olmayacaq. Azərbaycan ev sahibi kimi
körpülər yaradacaq. Azərbaycan qərblə qlobal cənub arasında bir körpü rolunu oynamaq fikrindədir. O cümlədən yaşıl enerjiyə keçidlə bağlı və iqlim dəyişikliyi ilə bağlı. Vüqar Seyidov, Azərbaycan Dövlət İnformasiya Agentliyi Azertaç. Mənim sualım cənab kanslerədir. Cənab kansler, Almaniyanın Federal Daxili İşlər Nazirliyinin 2023-cü ilin iyun ayında yaydığı İslamofobiya üzrə ekspertlər cəmiyyətinin hesabına əsasən, ölkədə keçirilmiş sorğunun iştirakçıların təxminən yarısı İslamofob fikirlər səsləndirmişdi. Almaniya cəmiyyətində ksenofobiya və irqçilik kimi təhlükəli tendensiyaların siz nə ilə izah edə bilərsiniz və ümumiyyətlə, bu istiqamətdə sizin hökumətiniz hansı tədbirlər görür? Təşəkkür edirəm. Siz bildiyiniz kimi, dövlət burada çox böyük diqqətlə yanaşır bu məsələyə. Biz qanun çərçivəsində hərəkət edirik və digər siyasi marifləşdirmə tədbirləri həyata keçiririk və İslam müsəlmanlara qarşı, ümumiyyətlə, rasizm yəni məsələlərinə qarşı çox ciddi yanaşırıq və bunun qarşısının alınmasına əlimizdən gələni edirik və dünya miqyasında siz müqayisə etsəz, görərsiniz ki, burada səylər çoxdur. Almaniya o ölkədir ki, harada bir çox millətlərin üzvləri burada bir-biri ilə sülh şəklində yaşayırlar və burada dini mənsubiyyət heç bir rol oynamır, dini fərqli heç bir rol oynamır. Bu qədər. Təşəkkür edirəm, hörmətli xanımlar və cənablar.